Mən bu çəkilişi məktəbin qabağındakı yanındakı o ictimainin qabağından çəkirəm. Buyurun həmin bizim ictimaiyə. Hə, burdan kəndimizin görüntülərini göstərəcəm sizə. Bax, burdan möhtəşəm yol çəkdilər. İskəndərin evi, Mirəli Dayıqlının evləri, bu evlər hamısı qaldı yolun içində. Yuxarıdan görüntülərdə buradan görürük rəhmətli Lətif dayı, hətta Həyat xalagilin evləridir. O, yəni görsənmir buradan. Yəni o istiqamətdə Halçəli məhəlləsi. Buradan da gedir Halçəlinin kili, oradan aşırımı ora yol çəkiblər, düzəldiblər. Oradan gedir biz məhəllə, Qazalın yurdun məhəlləsi. Oradan bizim qəbirsanlıq. Buradan da gəlir bizim aşağı klub. Oradan Yusif kişilin evləri. Belə bir mənzərədir buradan. Yəni buradan görkən mənzərə ancaq budur. Gəl burası demişdin, çək, mən də bunu çəkirəm. Bax, buradan ancaq belə bir görüntü alındı. Başqa bir görüntü yoxdur. Bu da bizim möhtəşəm pir. Gözəl kəndimiz, gözəl görüntülü kəndimiz. Buradan da Hoçaz dağı görsənir. Çox gözəl bir mənzərə yananır. Çox kəndimizdə bir gözəl havadır. Gözəl, çox gözəl bir. Arzum budur, hər kəsə qismət olsun bura gəlmək.